Bir ki, baxışın sözünüzü kəsdim. Deməli, Elşad müəllim, deməli, amacın Paris ocağında təkliflərinizi, diasporanın təkliflərini, fikirlərini Azərbaycanla bağlı xahiş eləyirəm, tez-tez çap eləyin. Paris ocağının pasivliyi hiss olunur. Və hörmətli bizim sahib sadıqlı ilə əlaqə yaradın ki, o materialları, sənin Paris ocağında çap elədiyin materialları biz bütün ocaqlarımızda çap eləyək ki, devletimizin də bu işlerden xəbəri olsun. Amacın bir funksiyası informasiyanı, həqiqi informasiyanı, səlis informasiya yaymaq deməli, prosesidir və bu prosesdə biz iştirak edirik. O ki, qaldı deməli, Azərbaycana qarşı, mən bir şeyi maraqlandırıyorum, orada Azərbaycana söyüş kampaniyasını aparanlar kimlərdir? Və bu insanlar kimlər tərəfindən maliyyələşdirilir? Bu bizi maraqlandırır. Çünki bizim devletçiliyimizə qarşı atılan ən böyük xəyanətkar addımdır. Kim onları maliyyələşdirir? Haradan dolardı bu maliyyə? Parisdə bir otağı bir ay saxlamaq üçün bir otağı 4000 euro pul verməlidirlər. Bu pullarda haradan? Kim bunları maliyyələşdirilir. Haradan maliyyələşdirilir. Respublikanın cındırları kaçıblar. Almanya'da, Fransa'da oturup ağzına geleni çeren deyirlər. Bunları kim maliyyələşdirir? Axı siz orada çok aktif insansınız. Bizi bu maraqlandırır. Mən xahiş edirəm. Bir vətəndaş Hərdən əsası bir dost kimi, yoldaş kimi. Bu bizə çok vacibdir. Çünkü söhbət vətənin korunmasından gelir. Elşad müəllim. Burada məsələ bilənçinədir ki, bu söyüş məsələsi bu düşmənin terror aktıdır. Bu söyüşün arxasında mən bir hüquq professoru kimi deyirəm, tarih müəllim, elə atamalı olan müəllim de bilirsinizsə, mən elə Bakı Dövlət Üniversitesində işləyən bərabər Dövlət və Hüquq jurnalı nəşr etdirirdi. Bir hüquq professoru kimi də demək istəyirəm ki, bunun arxasında birbaşa erməni kəşfiyyatı dayanır. Birbaşa, bir mənalı şəkildə erməni kəşfiyyatıdır. Yəni, bu, bugünün söhbəti döyürü. 20-ci ildən bu tərəfə Hüseyin Zabitdən, Mikail Müşfiqdən, Səməd Vurğundan, Məmməd Əmin Rəsulullahdan başlamış üzü bu tərəfə. Üzü bu tərəfə Azərbaycanlılar bu ermənilərin söyüş terroruna məruz qalıblar. Qarayaxma terroruna məruz qalırlar. Və bunlardan biri də mən elə özüməm burada. Bir Azərbaycanlı kimi mən özüməm. Mənim yoldaşım da özüm də təmiz Azərbaycanlı. Yəni, burada bu söyüşün arxasında, yəni bu söyüş bu erməni kəşfiyyatı terrorudur. Amma bunu maliyyələşdirən uzaqda axtarmıyor. Nə Parijdə axtarır, nə Yerevanda, nə də Moskvada axtarın. Elə Bakının özündədir. Elə bu Bakının özündən gəlir bu maliyyə. Mən hesab edirəm, qəti əminəm ki, yəni bu günləri mən bu söyüş terroruna məruz qalmışam. Azərbaycanın götürək, Azərbaycanda ən çox söyüş terroruna məruz qalan prezident və onun ailə üzvləridir. Və digər şəxslərdir. Və Parisdə yaşayan Azərbaycanlılar içərisində ən çox söyüş terroruna məruz qalan mənəm. Yəni, qızım haqqında, yoldaşım haqqında, ailəm haqqında yalan-yalan məlumatlar yazırlar. Nadir müəllim də bayaq çox gözəl dedi ki, bugün Azərbaycanda media cəmaat inanmır. Azərbaycanda media yoxdur. Qardaş, mənim Moskva Dövlət Universiteti Dövlət və Hüquq Üniversitetinin aspiranturasının məzunuyam. Mən orada kafedra müdürüm də, institutumuzun direktoru, məşhur hüquqşünas var idi, erməni əsilli Şahnazaryan Qarbaçovun köməkçisi. Georgi Qarbaçovun köməkçisi. Bu adam 2001-ci ildə rəhmətə gedib. 2001-ci ildə rəhmətə gedib. 2001-ci ildə, deməli, bağ evindən Moskvada Frunze küçəsi ona iş yerinə gələndə yolda qəzaya düşdü, rəhmətə getdi, öldü. 2001-ci ildə təsəvvür edin ki, mənim həyat yoldaşımı onun üzərindən söylürlər. Ay kişi, bu adam 2001-ci ildə öyrədə ki, mənim həyat yoldaşım, mənim həyat yoldaşım buradadır, yanımdadır, qızım da yanımdadır.
Deyir Moskvada Şah Nazaryanı ərə gedib. Təsəvvür bunu mənə deyən, məni bunu terror eləyən. Öz Azərbaycanlım da, amma ermənin üzərindən terror eləyir. Terror ermənin üzərindəndir. Erməni ölüb. Deyirəm, azalım oğlu zalım. Bilmədiyi şey niyə danışsan. Şah Nazaryanın mən yasında olmuşam. Çünki bütün institutu dəvət eləmişlər. Mən də getmişdim ora. Çünki oxuyanda bizim böyük problemlərimiz var idi. Mənim doktorluq işim, kandidatlıq işim Dağlıq Qarabağ problemi idi. O mənə dedi ki, mən deyən kimi yazmalısam, yəni milli müqəddəratı təyin etmək hüququ prinsipləri çərçivəsində. Mən dedim, yox, mən ərazi bütövlüyünü etkili sonra danışaq. Çünki həqiqətən sən maraqlı insansan, maraqlı şəxsiyyətsən. Sənə amacın idarə heyəti adından